Hər vaxtınız xeyir, əziz şagirdlər. Bugün sizinlə Edukampani təhsil şirkətinin 30 yanvar tarixində keçirilmiş bilik yarışının 5-ci sinif Azərbaycan dili fənnindən test suallarına nəzər yetirəcəyik. Birinci sualımız. Hansı sözdə incə, dodaqlanmayan, qapalı sait, uzun tələffüz olunur? A. Alim, B. Kitabxana, C. Ulduz, D. Qəribə, E. Uzun. A variantında alim sözündə A saiti uzun tələffüz olunur. Bizim şərtimizə görə isə incə sait uzun tələffüz olunmalıdır. Alim sözündə qalın sait tələffüz olunduğu üçün şərtimizi ödəmir. B variantında kitabxana sözündə uzun tələffüz olunan sait yoxdur. Buna görə də sualın şərtini ödəmir. C variantında ulduz sözündə isə uzun tələffüz olunan sait yoxdur. D variantında qəribə sözündə i saiti uzun tələffüz olunur. Bilirik ki, i saiti həm incə, həm dodaqlanmayan, həm də qapalı saitdir. E variantında uzun sözündə isə uzun tələffüz olunan sait yoxdur. Deməli, doğru cavabımız D-dir. D variantı şərtimizi ödəyir. Keçək növbəti sualımıza. Hansı frazoloji birləşmələr sinonimdir? Biz bilirik ki, sinonimlər deyilişi yazılışı müxtəlif, mənaları eyni olan sözlərdir. Birinci, qılığına girmək. Qılığına girmək ürəyinə yol tapmaq, xoş olmaq mənasındadır. İkinci, dilotu yemək. Dilotu yemək çox danışmaq mənasına gəlir. Üçüncü, ağzına su alıb oturmaq. Ağzına su alıb oturmaq, susmaq mənasına gəlir. Dördüncü, dinləmək. Dinləmək sözü frazoloji birləşmə deyil. Çünki burada birləşmə yoxdur. Beşinci, qəlbinə yol tapmaq. Qəlbinə yol tapmaq da ürəyinə girmək, xoş olmaq mənasını verdiyinə görə birinci və beşinci sözlərimiz bir-birlərinin sinonimidir. Buna görə də doğru cavabımız E variantıdır. Keçək növbəti sualımıza. Hansı sözün leksik mənası düzgün verilməyib? Leksik məna həmin sözün ifadə elədiyi mənadır. A variantında çavuş, hərfdə aşağı rütbə, bu rütbəni daşıyan şəxs mənasındadır. Bu fikir doğrudur. B variantı certior, bir şeyin kağız üzərində çəkilmiş şərti qrafik təsviri dizci mənasını verir. Doğrudur. C variantında dalan, iki qonşu ev arasında olan bir tərəfi həyat qapısına çıxan dar yol mənasındadır ki, bu da doğru variantdır. D variantında əcəm, keçmişdə ərəb olmayan xalqlara, xüsusən İranlılara verilən ad mənasına gəlir ki, doğru cavabdır. E variantında isə fauna. Fauna hər hansı bir ərazinin bitkilər aləmi mənasında verilib ki, biz bilirik ki, flora bitkilər aləmi, fauna isə heyvanlar aləmidir. Buna görə də E variantı bizim şərtimizi ödəmir. Doğru cavabımız E variantıdır. Dördüncü sual. Sözlərdən birində çil samiti fərqli tələffüz olunur. A variantı iştirak. İştirak sözündə çil səsini verir. B variantında çiçək. Çiçək sözündə isə iş səsini verir. Çil səsi burada deyil, yazıldığından fərqli tələffüz olunur. C variantında malik. Malik sözündə ki hərfi yazıldığı kimi tələffüz olunur. D variantında şərik. Şərik sözündə də ki hərfi yazıldığı kimi tələffüz olunur. E variantında idrak. İdrak sözündə də ki səsi kimi tələffüz olunur. Deməli, bizdə ki hərfinin fərqli tələffüz olunduğu söz B variantıdır. Doğru cavabımız B-dir. Keçək növbəti sualımıza. Növbəti sualımızda hansı variantdakı sözdə eyni qoşa hərflər müxtəlif səsləri ifadə edir? Xəyyam. Xəyyam sözündə qoşa y səsləri necə yazılıbsa, elə də tələffüz olunur. B variantı. Güllə. Güllə sözündə qoşa el samitləri necə yazılıbsa, eyni cürdə tələffüz olunur. C variantı. Əvvəl. Əvvəl sözündə qoşa V-lər necə yazılıbsa, eyni qaydada da tələffüz olunur. D variantında amma. Amma sözündə qoşa M samitləri necə yazılıbsa, eyni qaydada tələffüz olunur. E variantında mürəkkəb. Mürəkkəb sözündə mürəkkəb formasında, yəni qoşa samitlərdən, çar samitlərdən ikincisi öz cingiltili qarşılığı kimi tələffüz olunur. Yəni doğru cavabımız E variantıdır. Keçək növbəti sualımıza.
Növbəti sualımız. Biri amonim deyil. Biz bilirik ki, deyilişi yazılışı eyni, mənaları müxtəlif olan sözlərə amonimlər deyilir. A variantında buruq. Buruq sözü amonim sözdür. Onun həm neft buruğu kimi, həm də saç buruğu kimi iki fərqli mənası və iki fərqli nitq səsi var. B variantında vergi. Vergi sözü həm insanların ödədiyi məbləğ mənasında, həm də ki, ilahi bir vergi, istedad mənasına gəldiyi üçün iki məna daşıdığına görə amonimdir. C variantında ətək sözü isə ancaq paltarın aşağı hissəsi mənasına gəlir və bu sözün amonimliyi yoxdur. Bu sözü biz ancaq məcazi mənada çox mənalı söz kimi işlədə bilərik. D variantında tut sözü həm tutmaq mənasında feil, həm də tut meyvəsi kimi istifadə elədiyimiz üçün amonim sözdür. E variantında yar sözü iki fərqli məna verir. Həm yarmaq feili kimi, həm də yar sevgili mənasını verdiyi üçün amonim sözdür. Deməli, doğru cavabımız C variantıdır. Keçək növbəti sualımıza. Hansı variantda söz quruluşca sadədir? A. Kimyəvi, B. Ailəvi, C. Gəncəvi, D. Dairəvi, E. Armudu. Quruluşca sadə sözlər ona deyilir ki, onların bir kökü var, yaxud da kök və qrammatik şəkilçidən ibarətdir. A variantında kimyəvi sözü ancaq kökdən ibarət olduğuna görə sadə sözdür. B variantında ailəvi sözünün kökü ailə, V isə ona qoşulmuş leksik şəkilçidir, deməli düzəltmədir. C variantında gəncəvi sözünün kökü gəncə, V isə ona qoşulmuş leksik şəkilçidir, deməli düzəltmədir. D variantında dairəvi sözündə isə sözün kökü dairə, V isə ona qoşulmuş leksik şəkilçidir, deməli düzəltmədir. E variantında armudu, armudu sözünün kökü armud, U isə ona qoşulmuş leksik şəkilçidir ki, sifət yaradır. Deməli, sadə sözümüz A variantıdır ki, doğru cavabımız da A variantıdır. Keçək növbəti sualımıza. Hansı variantda yeni söz yaradan şəkilçi yoxdur? Deməli, biz leksik şəkilçi olmayan variantı axtarırıq. A variantında əkinçi, əkinçi sözündə ək sözün kökü, in ona qoşulmuş isim düzəldən leksik şəkilçi, ti isə ona qoşulmuş isim düzəldən leksik şəkilçidir. Deməli, burada yeni söz yaradan şəkilçi, yəni leksik şəkilçimiz var. B variantında bilik, bilik sözündə bir sözün kökü, iç isə ona qoşulmuş leksik şəkilçidir. Deməli, düzəltmə sözdür. C variantında kitablar, kitab sözün kökü, lar isə ona qoşulmuş qrammatik şəkilçidir. Bu şəkilçi cəm şəkilçidir və yeni söz yaratmağa xidmət eləmir. D variantında odunluq, odun sözün kökü, luq isə ona qoşulmuş leksik şəkilçidir və yeni söz yaradır. D variantında birlik, bir sözün köküdür, sayıdır, lik isə ona qoşulmuş leksik şəkilçidir ki, isim yaradır. Deməli, doğru cavabımız C variantıdır, çünki ona yeni söz yaradan şəkilçi qoşulmamışdır. Doğru cavabımız C. Keçək növbəti sualımıza. Sözlərdən biri quruluş baxımından digərlərindən fərqlidir. Biz bilirik ki, sözlərimiz quruluşca sadə, düzəltmə və mürəkkəb olur. Burada variantlarımızdan biri şərti ödəməyəcək. A variantı, güldan. Güldan sözündə gül sözün kökü, dan isə ona qoşulmuş leksik şəkilçidir. Deməli, bu sözümüz düzəltmə sözdür. Çünki yeni mənalı söz yaranmışdır. B variantı, balıqçı. Balıqçı sözü, balıq sözünə qoşulmuş ç leksik şəkilçisindən ibarətdir. Yəni, bu sözümüz düzəltmə sözdür. D variantında hərdən. Hərdən sözündə hər sözün kökü, dən isə ona qoşulmuş leksik şəkilçidir və yeni söz yaradır. Deməli, bu sözümüz də düzəltmədir. Keçək D variantına, igidcəsinə. İgidcəsinə sözünün kökü igid, cəsinə ona qoşulmuş leksik şəkilçidir. Yəni, bu sözümüz də düzəltmədir. E variantı, bağdan. Bağdan sözündə sözün kökü bağ, dan isə ona qoşulmuş qrammatik şəkilçidir. Yeni söz yaratmır. Ona görə də E variantı sadə sözdür. Bütün variantlarımız düzəltmə, E variantındakı sözümüz sadə sözdür. Deməli, doğru cavabımız E variantıdır. Keçək növbəti sualımıza. Hansı sözün sonunda hərf olduğu kimi tələffüz olunacaq? A variantında bulud.
Bulut sözü t, bulut şimdi tələffüz olunur. Yəni, yazıldığından fərqli tələffüz olunur son samiti. B variantında çörək, çörək sözündə sözümüz ç ilə yazılmasına baxmayaraq, ih səsi kimi tələffüz olunur. Yəni, bu sözdə də son samitimiz fərqli tələffüz olunur. C variantında bulaq, bulaq sözün q hərfi ilə bitir, ancaq x səsi ilə tələffüz olunur. Deməli, bu sözdə yazıldığından fərqli tələffüz olunur. D variantında üfüq, üfüq sözünü q hərfi ilə yazılmasına baxmayaraq, q səsi ilə tələffüz olunur. Deməli, bu sözdə fərqlənir. E variantında ləzzət, ləzzət sözü necə yazılırsa, eyni cürdə tələffüz olunur. Deməli, doğru cavabımız E variantıdır. Azərbaycan dili suallarının izahını bitirdik. Hər birinizə uğurlar arzu edirik. Salam, dəyərli izləyicilər. Biz bugün sizinlə Edukompany təhsil şirkəti tərəfindən 30 yanvar tarixində keçirilən 2-8-ci siniflər arası hədiyəli sınaq imtihanının 5-ci sinif Azərbaycan tarixi suallarının izahına başlayırıq. Vaxt itirmədən keçək suallarımıza. Birinci sualımız ərəb səyyahları Arranın anası və ya Arranın baş şəhəri adlandırırdılar. Və sözsüz ki, bizim bunu bilməmiz üçün biz ümumiyyətlə Azərbaycan şəhərləri haqqında müəyyən məlumatımız olmalıdır. Xüsusən də erkən orta əsrlərdə ərəb səyyahları və xüsusən də ərəblərin Azərbaycanı işğal etdiyi bir dövrdə Cənubi Qafqaz ərəb canişinliyinin mərkəzi olur və Cənubi Qafqaz ərəb canişinliyinin mərkəzi iqamətgahı Bərdə şəhəri olmuşdur və onlar Arranın anası kimi məhz Bərdəni götürmüşlər. Bərdə şəhəri ümumilikdə Cənubi Qafqazda ərəb canişinliyinin mərkəzi olmuşdur. Ərəb səyyahları da məhz Arranın anası, Arranın baş şəhəri kimi Bərdəni deyirdilər və burada cavabımız C variantı olacaq. Növbəti sualımız Euler Venn diaqramına əsasən Eldənizlər və Aqonlu dövlətlərinin oxşar və fərqli cəhətlərini burada bizdən istəyir, müqayisəni istəyir. Baxırıq, birinci A variantında paytaxtın Təbriz şəhəri olması. Təbriz şəhəri ilk dəfə Rəvvadilər dövlətinin paytaxtı olduğunu da qeyd edək və ondan sonra Təbriz şəhəri Azərbaycan ərazisində mövcud olmuş bir çox Azərbaycan dövlətlərinin paytaxtı olmuşdur. Eyni ilə də həm Eldənizlərin, həm də Ağqoyunluların. Ona görə də biz A variantını oxşar cəhət kimi götürəcəyik. Hökümdarlarının Atabəy titulu daşıması. Sözsüz ki, burada Atabəy titulu Eldənizlərə aid olan bir məfhumdur. Şəmsəddin Eldəniz və eyni zamanda onun oğlu Məhəmməd Cahan Pəhləvanlar o zamanla İraq Səlcuq Sultanlığında İraq Səlcuq Sultanlarının oğullarının Atabəyi təyin olunurdu, yəni tərbiyyətçiləri təyin olunurdu və biz burada avtomatik B variantını Eldənizlər dövlətinə aid götürəcəyik. 15-ci yüzilliyin ikinci yarısında mövcud olması Ağqoyunlular dövlətinə aiddir, çünki Eldənizlər 13-cü əsrdə mövcud olmuş, yəni 1136-cı ildə yaranmış və 1225-ci ildə 13-cü əsrdə süqut etmişdi. Ona görə bu C variantı Ağqoyunlu dövlətinə aiddir. Hökümdar Qızıl Arslanın sultan titulunu qəbul etməsi. Qızıl Arslan məlumatlıysa əgər, bilməliyik ki, Eldənizlər dövlətinin hökümdarı olmuşdur. Qızıl Arslan Məhəmməd Cahan Pəhləvandan sonra hakimiyyətdə olmuşdur. Səfəvi şeyxləri ilə qohumluq əlaqəsi yaratması, bu da Ağqoyunlu dövlətinə aid bir bənddir. Və ona görə də burada cavab Y variantı olacaq. Keçək növbəti digər sualımıza. Azərbaycan dövlətlərindən birinin paytaxtı Təbriz şəhəri deyil. Variantlara baxırıq. Ağqoyunlu dövləti, Səfəvilər dövləti, Eldənizlər dövləti, Hülakilər dövləti, Şirvanşahlar dövləti. Biz bunların yaranma və bu dövlətlərin mövcud olma arayanına baxsaq, görərik ki, bunların içərisində yalnız Şirvanşahlar dövləti fərqli arealda mövcud olub, yəni Kürdən şimalda yerləşən Azərbaycan torpaqlarını əhatə edib yalnızca. Təbriz şəhərinin də Araz çayından cənubda, Cənubi Azərbaycanda yerləşdiyini nəzərə alsaq,
Biz sözsüz ki, Təbriz yani Şirvanşahlar dövlətinin paytaxtı olması ehtimalı sıfıra bərabərdir. Ona görə də burada Şirvanşahlar dövləti cavabını götürəcək. Cavab A variantıdır. Keçək növbəti sualımıza. Səfəvi dövləti Ağqonlu dövlətindən fərqli olaraq. Buradakı suallara bu tipli suallara diqqətlə nəzər yetirilsin. Çünki burada Səfəvi dövlətinin Ağqonlu dövlətindən fərqliliyini istəyir. Yəni, oxşar cəhətdə ola bilməz. Nə də ki, Ağqonlu dövlətinə aid olan Səfəvi dövlətində ola bilməz. Yəni, yalnız burada cavab olmalıdır ki, yalnız sırf Səfəvi dövlətinə aid olsun. Ağqonlu dövlətinə aid olmasın. Ona görə də bu cür suallar oxuyarkən diqqətlə bu sualı oxumaq lazımdır. Səfəvi dövləti Ağqonlu dövlətinə fərqli olaraq. Yəni, sualın məqzinin burada tam aydın olmalıdır bizim üçün. Birinci paytaxtın Təbriz şəhəri olması. Təbriz şəhəri hər iki dövlətin paytaxtı olmuşdur. Həm Səfəvilərin, həm Ağqonluların. Ona görə də bizim sualımıza, sualın məqzinə uyğun deyil bu variant. Ona görə biri götürmürük. Digər ikinci variantda deyir, bütün Azərbaycan torpaqlarını özünə birləşdirmişdir. Bütün Azərbaycan torpaqlarını özünə birləşdirmişdir. Səfəvi dövlətini burada götürməliyik. Çünki Ağqonlu dövləti bütün Azərbaycan torpaqlarını əhatə etməmişdir. Üçüncü, daha geniş əraziləri əhatə edirdi. Sözsüz ki, Səfəvi imperatorluğu Ağqonlu imperatorluğuna daha geniş əraziləri əhatə etdiyi üçün biz burada üçüncü variantı da fərqli bir variant kimi Səfəvilər dövlətinə aid eləyə bilərik. Şirvanşahlar dövlətinə son qoymuşdur. 1538-ci ildə Səfəvi dövləti ikinci Təhmasibin timsalında Şirvanşahlar dövlətinin varlığına son qoyaraq Şirvanşahlar dövlətinin ərazisini Səfəvilər dövlətinə birləşdirmişdir. Bu variantı da Səfəvilər dövlətinə aid eləyəcəyik. Avropa ölkələri ilə geniş əlaqələr yaratmışdır. Avropa ölkələri ilə ilk diplomatik əlaqələr yaradan Ağqonlu dövlətidir. Eyni zamanda Səfəvilər dövləti də Ağqonlu dövlətindən sonra Avropa dövlətləri ilə əlaqə yaratmış deməli Azərbaycan dövlətidir. Ona görə də biz 5-ci variantı da oxşar cəhət kimi götürürük. Ona görə burada cavab 2, 3, deməli 4. Cavab 44-cü sualda D variantıdır. C variantıdır. Növbəti sualımız. Görkəmli şair Nizami Gəncəvi aşağıdakı şeir parçasında hansı tarixi hadisədən bəhs edir? Gördüyün o bərdə olmuşdur viran, o zəngin şəhərdən qalmamış nişan. Nizami İskəndərnamə poemasından bir parçadır. Burada Slavyanların Bərdəyə yürüşündən bəhs olunur. 944-cü il yürüşü ki, Slavyanlar Bərdədə çox ağır qətillər törətmişdir və Nizami Gəncəvi də bunu ürək ağrısı ilə öz poemasında qeyd etmişdir. Burada cavab Y variantıdır. Növbəti sualımız. İntibah dövrünə aid olmayan memarlıq nümunəsini müəyyən edin. İntibah dövrü, deməli, 11-12-ci əsrləri əhatə edən bir dövrdür. Bu dövrün ən məşhur memarı Əbubəkir Əzəmoğlu Naxçıvanidir. Mömin Xatun türbəsi, Yusif İbni Küseyr türbəsi, Gülüstan qalası, Mərdəkan qalası sadaladığımız bu tikililər İntibah dövrünə aid tikilidir. Yalnız Nəsriyyə məscidi Ağqonlular dövrünə aid olan deməli memarlıq abidəsidir. Burada cavab B variantıdır. Növbəti sualımız. Şirvanşahlar dövlətinin ərazisini xəritədə müəyyən edin. Şirvanşahlar dövləti Kürdən şimalda yerləşən Azərbaycan torpaqlarını əhatə etmişdir və burada deməli bu sualda cavab deməli C variant olacaq. 3 Şirvanşahlar dövlətinin ərazisinə düşür. Növbəti sualımıza keçək. Şamaxı rəsədxanası Marağa rəsədxanasından neçə əsr sonra inşa edilmişdir? Şamaxı rəsədxanası 20-ci əsrdə tikilmişdir. Marağa rəsədxanası isə 13-cü əsrdə 1259-cu ildə tikilmişdir və 13-cü əsrdən 20-ci əsrə qədər 7 əsr keçmişdir və burada cavab A variantıdır. Keçək növbəti sualımıza. Uyğunluğu müəyyən edin. Şəmsəddin Eldəniz, Şah İsmail, Həsən Padşah, Atabəylər, Ağqonlular, Səfəvilər. Bu koordinat sistemidir. Düzgün kəsişmə nöqtəsini tapmalıyıq. Şəmsəddin Eldəniz, Atabəylər hökmdar olub. Burada deməli biri
götürəcəyik ki, Şəmsəddin Eldənizin atabəylər bir nöqtəsində kəsişirlər və Şah İsmail 5 nöqtəsində Səfəvi ilə kəsişir və Səfəvilər dövlətinin hökmdarı olduğu üçün biz 5-i də götürəcəyik. 1 ilə 5 cavab D variantı olacaq. Növbəti sualımız. Xronoloji ardıcıllığı müəyyən edin. Marağa rəsədxanasının inşa edilməsi 1259-cu il. Xudafərin körpüsünün salınması Şəddad hökmdarı Fəzl ibn Məhəmmədin sifariş ilə 1027-ci ildə tikilmişdir. Rəşidiyyə mədrəsəsi Fəzlullah Rəşidəddin tərəfindən 14-cü əsrdə Təbriz şəhərində əsası qoyulmuşdur. Şərqin ən mühüm mədrəsələrindən biri olub və biz bunu xronoloji ardıcıllıq olaraq düzsək, azdan çoxa doğru bu minvanla düzməliyik. Ona görə də burada deməli cavabı götürəcəyik. 2 deməli 1 3 cavab A variantı. Bu qədər dəyərli şagirdlər, 5-ci sinif Azərbaycan tarixinin deməli bilik yarışmasının suallarına nəzər yetirdik. Sizə də uğurlar arz edirik. Diqqətiniz üçün minnətdarım. Sağ olun. Salam dəyərli izləyicilər. Biz bu günləri sizinlə EduCompany təhsil şirkəti tərəfindən 30 yanvar tarixində keçirilən 2-8-ci siniflər arası hədiyəli sınaq imtahanının 5-ci sinif ingilis dili suallarının izahına baxacaq. İndi isə keçək ilk sualımıza. Gördüyünüz kimi 1-ci sualımızda gəlin A variantından başlayaq. Siz görürsünüz ki, rəqəmlərimizdən sonra isimimiz cəmd olmalıdır və ek sözümüz cəmdədir. Deməli, A variantımız elə düzgün variantdır. B variantımızda floor sözümüz un deməkdir və sayıla bilmir. Sayıla bilməyən sözlərimizin qarşısında many verə bilməliyik. Onun əvəzində match verməyimiz mümkün idi. C variantımızda rəqəmdən sonra A variantında vurğuladığım kimi banana sözü cəmdə olmalıydı. Bananas deməliydi. Deməli C variantımızda səhvdir. D variantımızda bildiyiniz kimi əvəzlik mövzusundan sandan sonra gələcək isimimiz cəmdə sayıla biləndirsə cəmdə olmalıydı. Apple yox, apple olandı. Və Y variantında mistake sözü sayıla bilən və cəmdə olduğuna görə maçla işlənməz, əvəzinə main ilə işləndir. Deməli, bizim birinci testimizdə variantımız nə oldu? A variantı oldu. İndi isə keçək ikinci testimizə. Choose the correct variant, düzgün variantı tapın. Gəlin ilk növbədə sözlərimizin tərcüməsini bilək. Bit nə deməkdir? Vurmaq, sındırmaq. Pil nə deməkdir? Soymaq. Kat nə deməkdir? Kəsmək. Deməli, yumurtanı sındırarıq. Bit, X. 1, A. Pil soymaq, bananı soyarıq. Pil, bananas. 2, B. Və kat kəsmək olduğuna görə tortu kəsərik. Cut the cake. Yəni, düzgün cavabımız oldu A variantı. İndi isə gəlin keçək digər sualımıza. Choose the correct variant. Yenə də düzgün sualımızı axtarıq. Biz bilirik ki, many-dən sonra gələn isimimiz mütləq şəkildə cəmdə olmalıydı. Və many books, çoxlu kitablar, cəmdə. Cheese sözü pendir deməkdir və cheese sözümüz uncountable noundur, yəni sayılıb bilməyən isimimizdir. Ona görə maçdan sonra işlənibdir, bu da düzgündür. Yəni, birlə iki düzgün variantdır. Bəs digər variantlarımız? Match friends. Friends cəmdə olduğuna görə maçdan işlənməz və butter sayılıb bilməyən isimimiz olduğuna görə many ilə işlənməz. Yəni, cavabımız oldu birlə iki C variantı. İndi çəkəcək növbəti sualımıza. Yenə də başlığımız eynidir. Choose the correct variant. Biz bilməliyik ki, hamilədən sonra gələn isimimiz cəmdə olmalıdır. Amma water sayıla bil sözümüzdür. İkinci testimiz, yəni B variantımız düzgündür. Niyə? Çünki maçdan sonra sayıla bilməyən isimimiz gəlməlidir, gəlmir. Rice sözü düyü deməkdir. Xəbərimiz təkdədir, izlən verilib, yəni düzgün cavabımız B variantıdır. Bəs digər variantlarda? Apples cəmdədir. Many ilə işlənməsində bir əngəl yoxdur. Amma xəbərimiz iz yox, ar olmalıydı. Və D variantında isə many-dən sonra isim cəmdə olmalıdır, amma floor sözümüz sayıla bilmir. Bəs Y variantında cookies sözü cəmdə olduğuna görə maçla işlənməz. Düzgün cavabımız B variantıdır. İndi isə keçək növbəti
sualımıza. Növbəti sualımızda choose the correct variant. Biz bilirik ki, sayılı bilməyən isimlərimizin qarşısında artikl işlənməz. Flor un deməkdir, sayıla bilmir, artiklla olmaz. Butter yağ deməkdir, sayıla bilmir, artiklla olmaz. D variantında water sayıla bilmir, su deməkdir, artiklla olmaz. Və beer içkidir, sayıla bilmir, artiklla olmaz. Amma C variantında egg yumurta deməkdir, sayıla bilən sözümüz olduğuna görə artiklla və bu arada saidlə başladığına görə an artiklla istifadə etmişik. Cavab C variantıdır. İndi isə keçək növbəti sualımıza. Növbəti sualımızda biz match edirik. Match nə deməkdir? Yəni uyğunlaşdırmaq. Diqqətli olsanız görəcəksiniz ki, what nə deməkdir? Where, hara deməkdir? How long isə məsafəni bildirir, zamanı bildirir. Gəlin baxaq. What thing-dir? Nə? Əşya. Yəni bir, B. Where, yerdir. Veya hara deməkdir və yerlə verməliyik. 2, C. How long isə müddəti, məsafəni bildirir. Distance verməyə lazımdır. Bu arada distance, məsafə, sink, əşya, place isə yer deməkdir. Düzgün cavabımız A variantıdır. İndi isə gəlin keçək növbəti sualımıza. Choose the correct question for. Deyir ki, düzgün sual sözünü, düzgün cümləni, amma sual cümləsini tap. Gəlin baxaq görək. A niyə səhvdir? A ona görə səhvdir ki, əgər my brother üçüncü şəxsin təkindədirsə, biz do əvəzinə does-dan istifadə etməliyik. A variantımız səhvdir. Eləcə də B variantında my brother yenə də üçüncü şəxsin təkidir, he-dir və bunu biz yenə də do-dan yox, does-dan istifadə etməliyik. C variantı məncə ən çətin variant hesabı olunur arasında. Niyə? Çünki biz bilməliyik ki, indiki sadə zamanımızın sualını biz do-dan və does-dan istifadə edəyərik. Bunlar bu arada ingilis dilində auxiliary verb hesabı olunur, yəni köməkçi feillərimiz. Mən orada izdən istifadə etməklə o cümlənin mənası mənim qardaşım yaşamaq deyil mənasını verir. Ona görə də biz does-dan sual verməyə lazımdır. Does-dan sual verdik. D-də də var, Y-də də var. Sadəcə diqqətli olacağınız nüans ondan ibarətdir ki, does-dan sual veriləndə feilimizin sonundakı S düşməlidir. Bu baxımdan düzgün cavabımız Y variantıdır. İndi isə gəlin keçək növbəti sualımıza. Choose the correct line shows the appearance. Deyir ki, o sıranı seç ki, orada görünüş var. Gəlin bir-bir sözlərimizin mənasını deyək. Əgər sarışın, talkative, söhbətcil. Bu görünüş deyil. A getdi. B də blond, sarışın, honest, vicdanlı. Vicdanlı görünüş deyil. B də getdi. D variantında fair, ədalətli və mean kəsis deməkdir. Bunlar appearance deyirlər, bunlar xarakterlər. Y variantımızda lazy, tənbəl, bu da eyni ilə xarakter hesab olunur. Amma C variantındakı sözlərimiz tall, hündür, beautiful, qəşəng, gözəl deməkdir. Appearance, yəni görünüş bildirdiyinə görə düzgün variantımız C variantıdır. İndi isə keçək növbəti sualımıza. Word in right order. Deyir ki, sözlər vermişəm sizə. Bird, saqqal, got, varımdır, my, mənim, has, var, malik olmaq, father, ata. Biz indi bu ifadələrimizə necə düzəltməliyik? My father, mənim atamın, has, got, a, bird, saqqalı, var. Bu baxımdan cavabımız B variantı hesab olunur. Bəs digər variantlarımız niyə səhvdir? Cümlə strukturuna görə birinci cümləmiz nəyə gəlməlidir? Mübtədası. Sonra nəyə gəlməlidir? Xəbəri. Bu struktura görə A-dır, C-dir, D, Y variantlarımızın hamısı səhv hesab olunur. Cavab D variantıdır. İndi isə gəlin növbəti sualımıza keçək. Növbəti sualımızda what is the brush? Brush nədir? Brushdan biz nə üçün istifadə edirik? Brush, bu arada brush haqqında sizə yüngülvari bir məlumat vermək istəyirəm. Brush sözü əslində şotku deməkdir. Tooth brush deyirik, diş şotkusu, diş fırçalamaq üçün. Amma brush bir də rəsm xəttdə istifadə elədiyimiz şotkulara deyilir. Ona görə də brush sözünü biz variantlarımızdan tapsaq, təbii ki, düzgün variant D variantı götürəcəyik. Çünki it is for pain.
rəsim çəkmək üçün istifadə olunur. Digər variantlarımıza baxsaq, yazmaq üçün, biz fırçadan yazmaq üçün istifadə eləmirik. Reading oxumaq üçün istifadə eləmirik. Chess, şahmat oynamaq üçün istifadə eləmirik. Və B variantında qaçmaq üçün istifadə etmirik. Ona görə də düzgün variantımız hansı variantımız olacaq? D variantı. Və 5-ci sinif suallarımızın sonuna gəldik. İmtihanda sizə uğurlar arz edirəm. Salam əziz şagirdlər. Bugün sizinlə Edu Company Təhsil Şirkətinin 30 yanvar tarixli hədiyəli bilik yarışmasının 5-ci sinifin riyaziyyat suallarını nəzərdən keçirəcəyik. Gəlin ilk sualımızla tanış olaq. Üçdə A plus 6 bərabərdir 6'da 2 A plus B minus 3 bərabərdir deməli 9'da 3 C. İndi uşaqlar 3, 6 və 9. Bunların əvvəlcə əkobunu tapmalıyıq. 3-ünün əkobu 18 edir. Deməli 18 etməsi üçün bunun tamamlayıcı vuruğu 6 olacaq, digərinin tamamlayıcı vuruğu 3, bunun tamamlayıcı vuruğu isə 2 alınacaq. İndi gəlin buraq. 18-də 6 vurulsun, A plus 6 bərabərdir. 18-də 6 vurulsun, B minus 3 bərabərdir. 18-də 6 C. 18-də 6 hər birində ortaq olduğu üçün bunu çıxardırıq. A plus 6 bərabərdir. B minus 3 bərabərdir C-yə. İndi bizdən natural ədəd istədiyinə görə ən kiçik natural ədədimiz 1-dir. A-nın yerinə 1 qoyuruq. Onda C-miz alınacaq 7. C 7-dirsə, B minus 3-ün 7-yə bərabər olması üçün B-yə biz 10 verəcəyik. Onda alında A 1, B 10, C isə 7. İndi bizdə A kiçikdir C-dən, o kiçikdir B-dən. Cavabımız A variantı. Gəlin keçək indi də ikinci suala. İmtihandakı riyaziyyat suallarının sayı tarix suallarının sayından 2 dəfə çox, tarix fənninə aid sualların sayı da həyat bilgisi suallarından 2 dəfə çoxdur. Bütün suallar birlikdə sayı 140 olarsa, riyaziyyat suallarının sayını tapın. Gəlin baxaq. Riyaziyyat sualları, tarix sualları və həyat bilgisi sualları. Həyat bilgisi fənninə aid olan suallara bir x desək, deyilənə görə tarix suallarının sayı həyat bilgisi suallarının sayından 2 dəfə çoxdur. Həyat bilgisinə əgər x demişiksə, digəri 2x olacaq. Riyaziyyat fənninə aid olan sualların sayı isə tarix suallarının sayından 2 dəfə çoxdur. Ona görə riyaziyyat fənninə aid olan sualların sayına 4x deyəcəyik. Bunların ümumi cəmi isə 140-a bərabərdir. Yəni 4x üstə gəl 2x, üstə gəl x bərabərdir 140-a. Bunların cəmi 7x bərabərdir 140, x-i tapırıq ki, 20-yə bərabərdir. Bizdə isə riyaziyyat fənninə aid olan sualları soruşur. Riyaziyyat fənninə aid 4x dediyimizə görə 4-ü 20-yə vuracaq, bərabərdir 80-ə. Cavabımız Y variantı. Keçək növbəti suala. Atlı 2400 metr yolun 3-də 2 hissəsini getdikdən sonra neçə metr yolu qaldı? Bizim bütün yolumuz 1-dir və 1-dən 3-də 2-ni çıxdıqda 3-də 1 qalır. Yəni, 3-də 2 hissəsini gedəndən sonra 3-də 1 hissəsi qalır. Yolumuz 2400 olduğuna görə 2400-ün 3-də 1 hissəsini tapanda ədədi hissə göstərən ədədə vururuq. 2400 vurulsun 3-də 1, bu da eləyir 800 metr. Cavabımız D variantı. Keçək növbəti suala. Tənliyi həll edin. 2 tam 11-də 5, üstə gəl x bərabərdir. 5 tam 11-də 3-ə. Toplanan cəm. Məhçul olan toplananı tapmaq üçün C
cəmdən məlum olan toplananı çıxmaq lazımdır. X bərabərdir 5.11.3 çıxılsın 2.11.5 bərabərdir. Bunun həlli necədir? 3-dən 5 çıxa bilmədiyimizə görə 5-i bir vahid endiririk. 4, məxrəc olduğu kimi qalır. Məxrəcin üzərinə surət gəlib, surətdə yazırıq. 11-in üzərinə 3 gəldi, 14. Çıxılsın 2.11.5 bərabərdir. 4-dən 2-ni çıxırıq, 2. Məxrəc olduğu kimi qalır. 14-dən 5-ini çıxırıq, 9. 2.11.9 Cavabımız B variantı. Keçək növbəti suala. 25.952 ədədini təkliklər mərtəbəsinə qədər yuvarlaqlaşdırın. 25.952 Bu ədədi təkliklər mərtəbəsinə qədər yuvarlaqlaşdırdıqda təkliklər 5-ə düşür. 5-dən sonra gələn ədədə baxırıq. Əgər həmin ədəd 1, 2, 3, 4 olarsa, altından xətt çəkdiyimiz ədəd dəyişməyəcək. Yox, əgər 5, 6, 7, 8 və 9 olarsa, onda altından xətt çəkdiyimiz ədəd bir vahid artacaq. Bizdə 9 olduğuna görə cavabımız 26 olacaq. 26 C variantı. Keçək növbəti sualımıza. İlin əvvəlində bostanın məhsul əkilən ərazisinin sahəsi 4 ar, becərilməyən torpaq sahəsi 2 hektar idi. İlin sonunda əkin əkilmiş ərazinin 4-də 3 hissəsi yararlı olmaqdan çıxdı və becərilməyən ərazinin 5-də 1 hissəsi istifadəsinə qərar verildi. İlin sonunda bostanın neçə hektarı istifadə olundu? Əvvəlcə, əkilən ərazi 4 ar verilibdir. Becərilməyən ərazi isə 2 hektardır. Biz bilirik ki, 1 hektarın 100 ardır. Ona görə 2 hektarı ara çevirdik və 200 ar oldu. Əkilən ərazi 4 arın 4-də 3 hissəsi yararlı olmaqdan çıxdı. Və gəlin, yararlı olan hissəsini tapaq. 4-də 3 hissəsi yararlı olmaqdan çıxıbsa, 1-dən 4-də 3-ünü çıxırıq və 4-də 1 eləyir. Yararlı olan hissə 4-də 1 olacaq. 4-ün 4-də 1 hissəsini tapırıq. Ədədin hissəsini tapanda ədədi hissə göstərənində vurmalıyıq. 4-lər burada ixtisar gedəcək, cavab 1 ar qalacaq. İkinci isə becərilməyən ərazinin, yəni 200 ar, 5-də 1 hissəsi istifadəyə verildi. 200-ün 5-də 1 hissəsini tapaq, 200-ü 5-də 1-ə vuracaq, cavab eləyəcək 40 ar. 40 arla il ərzində istifadə olunan ərazini istəyir. 40-ın üzərinə 1 gəlirik, 41 ar. Bunu hektara çevirəndə isə, biz bildiyimiz kimi 1 hektarım 100 ardır, ona görə 100-ə böləcəyik, cavab olacaq 0.41 hektar. Bu isə C variantı. Keçək indi isə növbəti sualın həllinə. Növbəti sualımızın həllinə baxaq. Dairəvi diaqramda elçinin aldığı hər məhsulun 1 kilogramının qiyməti və həmin məhsuldan neçə kilogram aldığı verilmişdir. Elçin kassaya 100 manat verərsə, ona neçə manat geri qaytarılmalıdır? Gəlin baxaq. 8.4 manatdan 2 kilogram pendir alıb. Ona görə 8.4-ü 2-yə vururuq. Yəni, kilogramın birini 8.4 manatdan alıbdır. Eləyir 16.8 manat. 16 manatdan isə 1.5 kilogram konfet alıbdır. 16-nı vururuq 1.5-ə, eləyir 24 manat. 1.25 manatdan isə 2.3 kilogram şəkər alıbdır. 1.25-i vururuq 2.3-ə, bərabər eləyir 2.875. İndi bu aldıqlarının hər birini toplayırıq və cavabımız 43.675 eləyir. Elçin kassaya 100 manat verdiyinə görə, həmin 100 manatdan 43.675-i çıxırıq, cavabımız 56.325, yəni A variantı. Keçək növbəti sualımızın həllinə. Soldan başlayaraq tək yerdə duran rəqəmləri cüt, cüt yerdə duran rəqəmləri tək, və rəqəmləri müxtəlif olan ən kiçik 4 rəqəmli ədədin rəqəmləri cəmi neçədir? 4 rəqəmli ədəd dediyinə görə 4 dənə xana çəkirik. Soldan başlayaraq tək yerdə duranları cüt rəqəm yazılıb, 2 xət çəkək. Cüt yerdə duranlar isə tək rəqəm yazılıbdır.
Gəlin baxaq. Və bizdən istəyir ki, bu 4 rəqəmli ədəd ən kiçik olsun. Ona görə bunların içərisində, cüt ədədlərin içərisində ən kiçik rəqəmimiz 2-dir. Tək rəqəmlərin içində ən kiçiyimiz 1-dir. Cüt rəqəmlərdə 4, tək rəqəmlərdə isə 3 olacaq. Rəqəmlərin müxtəlif olan ən kiçik verilən məsələmizin şərtinə uyğun olaraq 2143 ədədi alındı. Bunun isə rəqəmləri cəmi 2-nin üzərinə 1 gəlir, 4, bunun üzərinə 3 gəlirik. Cavab eləyir 10. 10 deməli, bizdə Y variantı. Keçək növbəti sualımızın həllinə. Aşağıdakı fikirlərdən yanlış olanı seçin. A variantında A plus B bərabərdir C olduqda A bərabərdir C çıxılsın B olur. Biz bilirik ki, toplanan cəm olduqda məhcul olan toplananı tapmaq üçün cəmdən məlum olan toplananı çıxmaq lazımdır. Buna görə də A variantımız düzdür. İkinci B variantında vuruq-vuruq hasil. Biz məhcul olan vuruğu tapmaq üçün hasili məlum olan vuruğa bölmək lazımdır. Bu da düzgün variantdır. C variantına keçək. Bölünən, bölən və qismət. Böləni tapanda bölünəni qismətə bölmək lazımdır. C variantımız da düzgündür. D variantımıza keçək. Azalan, çıxılan, fərq. Çıxılanı tapanda biz bilirik ki, azalandan fərqi çıxmaq lazımdır. Amma burada B bərabərdir A plus C yazılıb. Ona görə də yanlış variantımız D variantıdır. Keçək növbəti sualımıza. Aytac birinci gün kitabın 60-da 7 hissəsini, ikinci gün 60-da 13 hissəsini, üçüncü gün isə 60-da 5 hissəsini oxudu. Kitabın hansı hissəsi oxunmamış qaldı? Gəlin baxaq. Birinci gün 60-da 7 hissəsini oxuyub, ikinci gün 60-da 13 hissəsini, üçüncü gün isə 60-da 5 hissəsini oxudu. Biz bunların ümumi 3 gün içərisində neçə hissəsini oxuduğuna baxacaq. 60-da 7, üstə gəl 60-da 13, üstə gəl 60-da 5. Cəmi 60-da 25 hissəsini 3 günün içərisində oxudu. Nə qədər hissəsi qaldığını tapmaq üçün isə 1-dən çıxacaq 60-da 25-i, eləyəcək 60-da 35. Yəni, cavabımız A variantı. Suallarımız bitdi. Salam əziz izləyicilər, bugün sizinlə EduCompany təhsil şirkət tərəfindən 30 yanvar 2022-ci il tarixində keçirilən hədiyyəli bilik yarışının 5-ci sinif məntiq suallarının izahına baxacaq. İlk sualımız sadə sualdır. 5-lə 7-dən 17 alınıb, 9-lə 6-dan 24 alınıb. Bunun necə alındığını müəyyənləşdirməliyik. Biraz düşünsək, baxarıq ki, 7 onsuz da var. 5-i 10 eləmək üçün bizə nə lazımdır? 5-i 2-yə vurmaq, düzdür? 5-i 2-yə vursaq 10, üstünə 7 gəlsək 17. 9-u 2-yə vursaq 18, üstünə 6 gəlsək 24. Deməli, birinci ədədləri 2-yə vurmuşuq. İkinci ədədləri onun üstünə gəlmişik. Məsələn, 14-ü 2-yə 28, üstə gəl 7, 35. Deməli, biz də 7-ni 2-yə vurmalıyıq. 14 və 14-ün üstünə 4 gəlsək cavabımız olacaq. 18 C bəndi. Növbəti suala baxaq. Bu sualda bizə dairə içərisində müəyyən ədədlər verilib və biz bu ədədlər arasındakı qalma uyğunluğu tapmalıyıq. Birincisi, baxırıq ki, heç bir ardıcıllıq yoxdur. Yəni, 15, 12, 6, 17 kimi geçsə, heç bir məntiqli ardıcıllıq yoxdur. Nə artır, nə azalma. Bu halda üzbəz baxmalıyıq. Məsələn, 17-nin qarşısında 3 var, 14-ün qarşısında 6 və s. Hansı məntiqin alındığını təbii ki, biraz düşünürük. Məsələn, 3-dən 17-ni, 8-dən 12-ni necə ala bilərik? Heç bir məntiqli bir şey alınmır. Daha sonra eləyə biləcəyimiz bir digər üsul var. Əgər 2-yə vurmaq, kvadrata yüksəltmək və s. tipli şeylər alınmırsa, ola bilər belə suallarda. Hamısının üzbəüz cəmləri ya da hasilləri eyni olsun. Çox işlənən üsullardandır. Məsələn, 8-lə 12-ni toplasaq. Neçə eləyər? 8 üstəgəl 12. Oldu 20. Yaxşı, 3 üstəgəl 17 neçə olur? O da 20 olur. 14 üstəgəl 6 neçə olur? O da 20. Deməli, üzbəüz şəkildə bütün ədədləri toplayanda nə alındı? 20 alındı. Onda 15-in üstünə neçə gəlsək, cavab 20 olar, onu tapmalıyıq. 15-in üstünə 5 gəlsək, cavab olacaq 20. Yəni, bütün ədədləri üzbəüz şəkildə toplayanda 20 alındı. 15-lə də 5-i toplamalıyıq ki, 20 alınsın. Deməli, cavabımız olacaq Y bəndi. Bu tip sualları necə həll edirik? Bax, belə suallarda bir hansı hərf hansına birləşib, ona baxmalıyıq, onlar müəyyənləşdirəcəyik. Bir də
Hansı hərfdə neçə xətt çıxır? Onları müəyyənləşdirəcəyik. Bunun sayəsində x vergrafı tapacağıq. Məsələn, bax başlayırıq həmişə bir xətt çıxandan. A-dan, bunlar yaxşı görsən mev üstünə qeyd edeyim. A, F, G, B, C, D və Y. Üstünə qeyd edeyim ki, vəlt şəkildə baxa bilək. Deməli, A-dan bir xətt çıxır. Burada bir xətt çıxan hansıdır? Baxın, yalnız bir xətt çıxsın ondan. Bax, budur. Baxan kim bilirsən ki, bir xətt çıxan A-dırsa, deməli onda bu xana A olmalıdır. A-nı yazdıq. A-nın birləşdiyinə baxırıq indi. A nəyə birləşir? F-ə. A F-ə birləşibsə, deməli bunun birləşdiyi hökmən F olmalıdır. Tapdıq ki, bu xana F-dir. Və bu qayda ilə bir çıxan xəttlərinə diqqət eləməliyik, bir də hansı hərf hansına birləşib ona diqqət eləməliyik. İndi baxırıq F-in birləşdiklərinə. Bax, F A-dan başqa bir bu xanaya, bir də X-a birləşib. Yaxşı, bəs bu xana ilə X-in fərqi nədədir? Necə ayırd edə bilərik? Baxın, bu xanadan 3 xətt çıxıb, üstünə qeyd edirəm 3. Amma X-dan 2 xətt çıxıb. Xətlərinin sayı ilə də ayırd edə bilərik bunları. Deməli, bizə nə lazımdır? F-in birləşdiyi 2 xətt çıxan xana. F-in birləşdiyi 3 xətt çıxan xana, bax budur. 2 xətt çıxan xana da X-dir. Bax, F-in birləşdiyi 3 xətt çıxan xana E-dir. Y-dən 3 xətt çıxır. Yəqin ki, onda 3 xətt çıxan xana, bax bu, Y olacaq. Və F-in birləşdiyi 2 xətt çıxan xana, bax bu xanadan 2 xətt çıxır, G-dir. Deməli, F-in birləşdiyi 2 xətt çıxan xana, yəni X olacaq G. X-i tapdıq. X, G-dir. Bəs, Y-i necə taparıq? Bax, G, 1, F-ə birləşir. Bir də Y-ə birləşir. Deməli, G, 1, F-ə birləşir. Bir də D-yə birləşir. Deməli, G-nin birləşdiyi F-dən başqa hansı xana varsa onu götürməliyik. G-nin birləşdiyi bir F-dir, bir də D-dir. Deməli, Y-də avtomatik olmalıdır D. Yəni, X, G, Y, D. Cavabımız olacaq D bəndi. Bu sual nisbətən daha çətin sualdır, diqqət tələb edən sualdır. Bax, birincisi belə suallarda müəyyən toplama, çıxma, vurma filan əməliyyatlarını edirik. Bir neçə üsul yoxlayıq təbii ki, baxan kimi tapa bilməliyik bəlkə. Deməli, bax, yoxladığımız üsullardan biri budur ki, məsələn, bunları toplayaq. 8, 3, 12. Bunları topladın, görürsən ki, cəmi elədi 23. İlk 3-ünü toplayırsan, məsələn, ola bilər ilk 2-sini toplayasan. Bunun ilk 3-ünü topladıq, 8, 3, 12. Neçə alındı? 23. Bax, biz indi diqqətli olub burada 23-ü görməliyik. Baxın, 23. Bizə bunu 2-3 kimi göstərib, amma məntiq ondadır ki, biz bunu 23 kimi görə bilək. Məsələn, 24, 4 və 7 bunu toplasaq, eləyər 35. Baxın, 35. Bu 3-5 deyil, 35 dərsində. 2, 5, 9 cəmi neçə olur? 16. Bax, biz sadəcə bunları görməliyik. Deməli, 14, 6, 4. Bunları toplasaq, cəmi olacaq 24. Yəni, A 2, B 4 olacaq. Bizdən də A ilə B-nin cəmini istədiyi üçün cavabımız olacaq 6, B bəndi. 35-ci sual sözlərlə bağlı məntiq sualdır. Bax, bizə 3 söz verilir. Bu 3 söz arasındakı əlaqəni tapıb həmin əlaqəyə uyğun variant seçməliyik. Birinci belə sualları həll etməyin. Asan yolu odur ki, bu 3 sözə bir cümlə deyək, şablon cümlə. Məsələn, bax, məktəb müəllim dərsinə cümlə deyə bilərik buna. Məktəbdə müəllim dərs keçir. Məktəbdə müəllim dərs keçir. Bax, indi bu cümləyə uyğun variant seçməliyik. Dənizdə gəmi kapitan gəlmədi. Dənizdə kapitan gəmi sürür ola bilərdi, amma gəmi kapitan olmadı. Bazarda satıcı xəstə, xəstənin nə əlaqəsi olmaz, düzdür? Bazarda satıcı məhsul olsaydı, hə, satıcı məhsul satıb deyərdi. Xəstəxanada həkim gül, gülün heç bir əlaqəsi yoxdur. Bağda bağban ağac əkib deyə bilərik. Məktəbdə müəllim dərs keçib, bağda bağban ağac əkib. Tam uyğun oldu, cavabımız deyildi. Yevəndinə binə baxaq, evdə dayə ata olmaz, düzdür? Uşaq olsaydı, bəlkə evdə dayə uşaq saxlayıb, amma atanın heç bir əlaqəsi yoxdur. Deməli, cavabımız oldu, debəndi. 36-cı sual. Bax, bu sualda baxırıq ki, üzbəüz tanklar verilib bizə və qarşısında da hər hansı bir başqa tank. Əlaqə necə olur belə suallarda? Bax, baxırıq ki, bunun üstündə 5 dənə xətt var. Fərz edək ki, bunlar adamlardır. Bunun üstündə 5 dənə adam var. Bunun üstündə 2 dənə. Amma bunda qalıb 3 dənə. Deməli, əlaqə nədir? Biz 5-dən 2-ni çıxmışıq. Qalıb 3. Fərz edək ki, ixtisar eləmişik. Hər tərəfdən eyni sayda ixtisar eləmişik. Qalıb 3 dənə və hansı tankın üstündə 3 adam qaldı? Üzü sağa baxan tankın üstündə. Ona görə tankda üzü sağa baxmalıdır. Məsələn, indi bu ikisinə baxaq.
Bak, 3 bunun üstündən getdi, 3 bunun üstündən. İxtisab elədi, qaldı 2 dənə, amma hansı tankın üstündə? Üzü sola baxan tankın üstündə. Deməli, ixtisab eləyib, neçə dənə qalırsa üstündə o qədər qalmalıdır və hansı istiqamətə baxan tankın üstündə adamlar qalırsa, cavab o istiqamətə baxmalıdır. İndi, hər tərəfdən 2 dənə adam ixtisab gedəcək, qalacaq 1 adam və üzü sağa baxan tank. Deməli, cavabımız olacaq A bəndi. Bu sualda sadə ardıcılıq sualıdır. 140 ilə 70-i görən kimi. O da bilirik ki, biz 140-ı 2-yə bölmüşük, olub 70. Yaxşı, 70-dən 64-ü necə alırıq? 6 çıxsa. 64-dən 32-ni yenə 2-yə bölməklə alırıq. 32-dən 26-nı 6 çıxmaqla alırıq. Deməli, üsulumuz nədir? Böl 2, çıx 6. Böl 2, çıx 6. Böl 2, oldu 13, çıx 6. 13-dən 6 çıxırıq. Cavabımız olub 7, C bəndi. 38-ci sual anaqram sualıdır. Yəni, biz bu sözləri bərpa eləməliyik və içlərindən hansı fərqlidir onu tapmalıyıq. Bərpa eləyə sözləri. A bəndi, biraz diqqətli baxsaq, görərik ki, milçəkdir. B bəndi, arı. C bəndi, qartal. D bəndi, tarakan. Y bəndi, kəpənək. Milçək, arı, tarakan və kəpənək hamısı böcək sinifinə aiddir, yəni həşəratdır. Qartal isə quşdur. Yəni, bu beşindən fərqli olan qartal olduğu üçün cavabımız olacaq C bəndi. Bu sualımız isə məntiqi mühakimə ilə bağlıdır. Yəni, bizə bir mətn verilib, biz bu mətni oxumalıyıq və bu mətnlə bağlı hansı nəticəni çıxarmaq olmaz, onu tapmalıyıq. Gəlin, mətni oxuyaq. Deyir, yayda səmada gördüyümüz quşların bir çoxu payızda başqa ölkələrə uçub gedirlər. Bunun səbəbi isə odur ki, yerin şimal yarımkürəsi ilə cənub yarımkürəsində hava temperaturunda kəskin fərq olur. Payızda isti ölkələrə uçub gedən quşların bir qismi növbəti yaz geri qayıdaraq öz əvvəlki yuvalarında, bir qismi isə yeni yuvalarda yerləşir. Bir qism quşların isə özləri ömrünü başa vurduğu üçün balaları geri qayıdır və instinktiv olaraq valideynlərinin yuvalarında məskunlaşır. Bax, indi bu mətindən biz hansı nəticəni çıxara bilmərik? A bəndi nə deyir? Quşların bəziləri payızda bizi tərk edərək daha isti ölkələrə gedir. Bəli, yayda səmada gördüyümüz quşların bir çoxu payızda başqa ölkələrə uçub gedirlər. Bu cümləni bizə deyib onsuzdur. Deməli, A bəndini bu cümlədən, bu mətindən çıxarda bilərik. Hansını çıxarmaq olmaz, bizdən onu soruşur. B bəndi. Bütün quşlar növbətili geri qayıdır və istədiyi yuvada məskunlaşır. Baxaq, payızda isti ölkələrə uçub gedən quşların bir qismi növbəti yaz geri qayıdaraq öz əvvəlki yuvalarında və s. Baxın, bir qismi deyib. Bütün quşlar növbəti il geri qayıtmır. Onsuz da mətində bizə deyib, bir qismi geri qayıdır, bir qismi isə ömrünü başa vurduğu üçün balaları geri qayıdır. Yəni, bütün quşlar geri qayıdır deyə bilməvik. B bəndi bu mətindən çıxarıla bilməz. Cavab onsuz da B-dir, digərlərinə də baxaq yenə. Bəzi quşlar getdiyi ölkələrdə vəfat etdiyi üçün özü deyil, balası qayıdır. Bəli, bunu onsuz da mətində bizə deyib, bir qism quşların isə özləri ömrünü başa vurduğu üçün balaları geri qayıdır. D bəndi quşların bir qismi payızda isti ölkələrə getmir. Bəli, çünki bax deyir, gördüyümüz quşların bir çoxu payızda başqa ölkələrə gedir. Yəni, hamısı gedir demir, bir çoxu gedir deyir. Deməli, getməyənlər də var. Yəni, bir qismi başqa ölkələrə getmir, bu mətindən çıxarıla bilər. Bir qism quşlar qayıdarkən başqa quşların yuvasını zəbt edir. Bu da düzgündür. Çünki deyir ki, bir qismi növbəti yaz geri qayıdaraq öz əvvəlki yuvalarında, bir qismi isə yeni yuvalarda yerləşir. Yeni yuvada yerləşəndə təbii ki, başqa quşların yuvasını zəbt edilmiş olur. Yəni, bəziləri gəlib öz əvvəlki yuvasında məskunlaşır, bəzi quşlar isə bəlkə öz yuvasını tapmır ya da hansı başqa səbəbdən gedib başqa quşun yuvasında. Yəni, yeni yuvada məskunlaşır. Deməli, bu da düzgün cavabdır, bu mətindən çıxa bilər. Amma bütün quşlar növbətili geri qayıdır demək, bu mətindən çıxarılacaq nəticə deyil. Deməli, cavabımız oldu B bəndi. Və gəldik sonuncu sualımıza. Sonuncu sualımız tərəzi mövzusuna aid sualdır. Baxın, bizə deyir ki, 1B 5M-ə bərabərdir. Və 3A 1M 1B-yə bərabərdir. Və bizdən 1A-nı soruşur. Biz nə edirik? Belə suallarda əvəz eləmədən istifadə edirik. 1B 5M-dirsə, bax, biz burada gördüyümüz 1B-nin yerinə 5M qoya bilərik. Məsələn, 3A yazıb bizə bərabərdir MB-yə. Və aşağıda deyib ki, B 5M-dir. Onda biz bu B-ni silib, yerinə 5M yaza bilərik. Və onsuz da B 5M-dir. B-ni 5M-lə əvəz edirik. Bax, B-ni sildim, yerinə 5M yazıram. 1, 2, 3, 4, 5 dənə M. Deməli, 3A 6M-ə bərabərdir. O halda 1A nəyə bərabər olar? Əgər 3A 6M-dirsə, 1A deməli 2M-dir. Yəni, bunun hər 2 dənəsi, baxın, bunu elə bir 3-ə bölsək, 3A 6M-dirsə, hər 2M 1A olur.
və yaxud da bunu riyazi olaraq yazsaq, 3A bərabərdir 6M-dirsə, 6 ilə 3 ixtisar gedər. 3 ixtisar eləyərik, 1A bərabərdir, 6-nı da 3-ə bölsək, 2M. Deməli, A 2M-ə bərabərdir. Deməli, 1A 2M-dir. Bizdən də 1A-nı soruşduğu üçün cavabımız olacaq 2M, yəni B bəndi. Bu qədər əzizləyicilər, bununla da izahımızın sonuna gəldik. Diqqətinizə görə təşəkkür edirəm, sağ olun.